Şamaxıda Dövlət Turizm Agentliyinin təşkilatçılığı və Türk Dövlətləri Təşkilatının dəstəyi ilə Türk Dünyasının Turizm Paytaxtı 2023 Şamaxının bağlanış mərasimi təşkil edildi. Tədbirdə Türk Dövlətləri Təşkilatının üzv dövlətlərindən turizm üzrə məsul qurumların nümayəndələrinin, Qazaxıstanın Türkistan şəhərinin və Şamaxı rayon icra hakimiyyətinin nümayəndə heyətləri iştirak etdilər. Bağlanış mərasimində Şamaxı ilə yanaşı 2024-cü il üçün Türk Dünyasının Turizm Paytaxtı seçilmiş, Türkistan şəhərinin turizm potensialı tədbir iştirakçılarına təqdim edilmiş təbliğat video çarxları nümayiş etdirildi. Bağlanış mərasiminin sonunda Qazaxıstanın Türkistan şəhərinin 2024-cü il üçün Türk Dünyasının Turizm Paytaxtı seçilməsi ilə əlaqədar simbolik açar Türkistanın nümayəndə heyətinə təqdim edildi. Bu müddət ərzində Şamaxı şəhərinin, Ümumi Azərbaycan turizminin həm Türk dövlətləri təşkilatlarına daxil olan ölkələrinin, eyni zamanda digər dünya ölkələrində tanıtım məqsədilə bir sıra layihələr həyata keçirilmişdi. Bir sıra iri festivallar təşkil olunmuşdu. Şamaxının turizm imkanları, bura həm təbiət turizmi, həm qastroturizm, həm tarix, həm də mədəniyyətlə bağlı bütün məlumatları maksimum gücümüzlə yaymağa çalışdıq. Bugün isə açar təhvili mərasimidir. Açar təhvili mərasimi isə növbəti Türk Dövlətləri Təşkilatının turizm paytaxtı Türkistan, Qazaxıstan, Türkistan şəhəri elan olunub. Bugün çox qürur vericidir ki, artıq bu ənənə günü-gündən daha da inkişaf edir. Ötən il, əgər Kokand şəhəri idisə, bu il Şamaxı, növbəti Türkistan şəhəri. Bu Türk Dövlətlərinin birləşməsi, bir istiqamətli addımlar atması və eyni zamanda turizm imkanlarının daha çox tanıdılması baxımından olduqca əhəmiyyətli layihədir. Qeyd edək ki, 2023-cü ilin 23-24 may tarixlərində Şamaxı şəhərində təşkil edilmiş Türk Dövlətləri Təşkilatının Turizm üzrə Nazirlərinin 7-ci iclasında Şamaxı şəhəri 2023-cü il üçün Türk Dünyasının Turizm Paytaxtı seçilib. İl ərzində Şamaxı İlk Hava Şarları Festivalı və 2-ci Üzüm və Şərab Festivalı kimi mötəbər tədbirlərə ev sahibliyi edib.